Anım günündə Gəncədə ictimaiyyət nümayəndələri Şəhidlər Xiyabanına axın ediblər. Şəhid məzarları ziyarət olunur. Mərasim iştirakçıları Gəncənin Ermənistan Silahlı Qüvvələri tərəfindən raket ateşinə tutulan ərazisində də olublar. Sonra şəhidlərin xatirəsinə ağac əkilib. Sumqayıtda keçirilən anım mərasiminin iştirakçıları əvvəlcə ağac əkmə aksiyasında iştirak ediblər. Şəhidlərimizin xatirəsinə 3000-dən çox ağac əkilib. Sonra ölkəmizin ərazi bütövlüyü uğrunda canından keçən sumqayıtlıların məzarları ziyarət olunub. Lənkəran Vətən müharibəsində 66 şəhid verib. Onların xatirəsi şəhidlər xatirə kompleksində anılıb. Abidə kompleksinin qarşısına tər gül dəstələri düzülüb. Sonra şəhid ailələrinin üzvlərinin və qazilərin iştirakı ilə Şəhidlər Xiyabanı boyu 44 ağac əkilib. Qəbələ rayonunda da Şəhidlər Xiyabanı ziyarət edilib. Vətən müharibəsində qazanılan qələbənin tariximizin şanlı səhifəsi olduğu bildirilib. Sonra şəhidlərin xatirəsinə ağac əkilib. Aksiyada şəhidlərin ailə üzvləri və qazilər də iştirak ediblər. Anım günündə Qazaxda yürüş keçirilib. Hərbi komissarlığın qarşısından başlayan yürüş Şəhidlər Xiyabanında başa çatıb. Şəhidlər abidə kompleksi önünə gül dəstələri düzülüb. Məktəblilər ədəbi-bədii kompozisiya ilə çıxış ediblər. Sonda ağac əkmə aksiyası keçirilib. Ağstafada ictimaiyyət nümayəndələri, şəhid ailələrinin üzvləri, qazilər, hərbiçilər Şəhidlər Xiyabanındakı abidə önünə gül dəstələri düzüblər. Şəhid məzarları da ziyarət edilib. Anım mərasiminin iştirakçıları sonra ağac əkmə aksiyasında iştirak ediblər. Saatlada anım mərasimi Şəhidlər Xatirə kompleksində keçirilib. Əskər və zabitlərimizin vətən müharibəsində göstərdikləri qəhrəmanlıqdan danışılıb. Məktəblilərin ifasında ədəbi-bədii kompozisiya təqdim edilib. Sonda isə Şəhidlər Xiyabanı ziyarət olunub. Şirvanda anım mərasimi 122 şəhidin uyuduğu xiyabanda keçirilib. Vətən müharibəsindəki parlaq qələbəmizdən danışılıb. Şəhidlər Xiyabanında ağac əkilib. Sonra Şirvan şəhər El Qəbristanlığında dəfn olunan şəhidlərin məzarları ziyarət olunub. Anım günü Lerikdə böyük izdihamla qeyd olunub. Şəhidlər abidə kompleksinin önünə əkilil və gül dəstələri düzülüb. Sonra mərkəzi parkda ağac əkmə aksiyası keçirilib. Vətən müharibəsi şəhidləri mayor Amid Heydərov və mayor Ramil Ağayevin ailəsi də ziyarət olunub. Zaqatala rayonunda da anım günü silsilə tədbirlərlə qeyd olunub. Mərasim iştirakçıları əvvəlcə şəhidlərin xatirəsinə ağac əkiblər. Sonra şəhidlərin məzarları ziyarət edilib. Şəhidlər abidəsi önünə gül dəstələri düzüblər. Tədbir Zəfər kompleksində davam etdirilib. Anım günü Tovuz rayonunda da qeyd olunub. Şəhid ailələrinin üzvləri, qazilər, ictimaiyyət nümayəndələri şəhidlərin məzarına gül dəstələri düzüblər. Bildirilib ki, xalqımız öz canı, qanı bahasına şanlı zəfər tariximizi yazan şəhidlərimizin əziz xatirəsini heç zaman unutmayacaq.